Salam dostlar, bugün aeroportdayım, işlə bağlı Bostona gedirəm. Biraz gecikmişəm, amma yenə də içəri girmədən öncə dedim sizin üçün video çəkim. Oy, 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 hardan başlayır? Linya buradan başlayır. Uzun bir növbədən sonra artıq aeroporta keçə bildim. Burada Amerikada daxili uçuşlarda bilet yoxlamadan buraxırlar. Çox maraqlıdır, sadəcə aydını yoxlayırlar, buraxırlar. Yəni belə başa düşürəm ki, bileti olan da olmayan da çox rahat şəkildə aeroportun içinə keçə bilər, yəni dütfilər arasına keçə bilər. Yəni bu biraz boşluq kimi sayılır məndə. Çünki niyə mənim biletimi yoxlamadan buraxırsan axı? Yəni hər adam onda gəlib keçə bilər. Düzdür, təhlükəsizlik falan, amma heç kimi qeydiyyata almayıb keçirirsən də belə deyək. Nəysə, belə boşluqlar çoxdur Amerikada. Amma növbə də çoxdur. Aeroporta keçən dəfə gələndə eyni vəziyyət, bu dəfə gələndə də eyni vəziyyət. Mənim yaşadığım şəhərdə balaca şəhərin çox əhalisinin olmağınla əlaqədardır. Təbii ki, aeroport tikilir, böyüyür, amma yenə də hal-hazırda müvəqqəti çətinliyi var. Saat 10-da uçuşum var, hal-hazırda saat 9-un yarısıdır. Gedim bir, yenə də adəti olaraq kofemi alım. Kofemi alandan sonra da gedib oturub biraz işim var kompüterdə, onları həll edeyim, ondan sonra da keçəcəyim təyyarəyə. Bostonda çox güman ki, bir saat ya da saat yarımlıq bir işim var. Bunun üçün buradan Bostona gedirəm. Sizə video çəkməyə çalışacağım. Mütləq şəkildə çəkməyə çalışacağım. İstəyirəm, görəsiniz nə edirəm, nə iş görürəm. Amerikada TSA pre-check deyilən bir şey var. Əvvəlcədən gedirsən, background check edir. Hər hansı bir həbsin olub-olmamasını yoxladırsan. Və bundan sonra sənə pre-check kartı verirlər. $75 deyirlik. İndi ben başvuracağım geri qaydandan. Bu növbələrdə çox vaxtım itir. Doğrudan vaxtım itir. Növbədə boş yerdə durmaqdansa gələrəm, oturaram. Kofeyi seçir, kompüterimi burada alıyorum. Geldim Starbucks'a. Yine de aynı Starbucks, növbə aynı. Bilir ki, mən Bostonda ilk dəfə Bostona gəlmişəm, Amerikaya gələndə 2017-ci ildə və burada yaşamışam bir il. Sonra 2-3 dəfə gəldim buradakı dostlarımı görməyə, Richard'ı görməyə. Çox güman ki, bugün də Richard'ı görməyə tezdən gedəcəyim. Bostonu özləmişəm. İlk Amerikaya gəldiyim anı xatırladım buradakı aeroportda. Çinsim kamı da götürüb çıxıb gəlmiş. Burada uşaqlara qarşılamışdı. Çox belə fərqli təəssüratlar bağışladı mənə və xoşuma gəldi. Uçuşum çox qəşəng keçdi. Gedirəm indi maşını götürməyə. Bu avtobuslar aeroportdan rentəkara birbaşa götürəcək. Maşını hələ götürməmişəm, amma imzaladığım sənədlər götürmə prosesi qurtardı. İndi gedirəm maşının açarlarını götürməyə. Yəqin ki, kimsə başı salacaq mənə orada. Haradan götürmək lazımdır deyə. Ancaq rentəkar mərkəzidir bura. Rentəkar center deyirlər. Buradan göstərim sizə belə. Rentəkar şirkətində işləmişəm 2 il. Bundan əvvəlki videolarda demişdim. Və bütün bu sistemin hər şeyini bilirəm də, yəni sıfırdan rentəkar şirkəti belə aça bilərəm.
və heç bir problemsiz, yəni bütün detalları, incə detalları, sistemi bununla bağlı. Hey sir, your backpack is open. Sistemin bütün detallarını bilirəm. Yeah, sure. Bütün incəlikləri bilirəm də, belə deyək. Enterprise. Maşını götürdüm. Videosunu çəkim. Böyüdür, benzini də çox yandırır. Hə, 1500-dir. Pickup truck sevənlər üçün. Pickup truck Amerikada çox sayılıb seçilən maşınlardandır. Bilmirəm nəyə görə Amerikanlar bunu bu qədər bəyənir. Amma maraqlıdır. Qapıdan çıxanda, o kameranı tutuzdura bilmirəm. Də bunu. Dö, içini çəkim sizin üçün. Kopyada. 52.680 mil gedib. Benzini sula yaxındır. Bunu bir şəkilini çəkəcəyəmdir. Belə, iki geniş, qəşəng, maraqlı. Sürək gedək. Bayağı büyük. How you doing, man? Deməli, rent-a-car-ı götürdüm, maşını kirayə eləyib çıxdım. Ümumi bir dənə prosesi deyim, aeroportdan çıxdığım 40 dəqiqədir, yəni təyyarədən düşdüyüm daha doğrusu və bu 40 dəqiqə ərzində artıq mən maşını götürdüm. Maşın kirayə eləmək yeri bir mərkəzdədir, bütün oranın həm qarajı var, həm ofisləri bir yerdədir, hamısı, bütün şirkətlər bir yerdədir. Düşdün avtobusdan, avtobus səni həmin o location-a gətirir, həmin yerə gətirir. Oradan düşdün, gəlirsən ofisə, yəni müştəri xidmətləri ilə danışırsan və səndən ID-ni istəyir, yəni şəxsiyyət vəsiqəsini istəyir, sürücü vəsiqəsini istəyir və bir də kredit kartı istəyir ki, hansı kredit kartından ki, maşını əvvəldən rezerv eləmişsən. Onları da verəndən sonra heç 10 dəqiqə də çəkmədi proses orada. Onları da təqdim edəndən sonra, prosesdən sonra sənə kağızda imzalayırsan, kağızı götürürsən, gəlirsən, səni bir parkovkaya gəlirsən. Parkovkada da sən həmin o kağızı göstərəndə sənə gətirib maşına çıxarırlar. Maşını da götürüb çox rahat şəkildə çıxışda bir dənə ID-ni göstərməklə çıxıb gedə bilirsən. Saat 4-də kimi vaxtım olduğu üçün birincisi, otelə gedəcəm. Otelə gedincə də ac olduğum üçün də fikirləşdim ki, elə yeməyimi də yeyim, elə gedim. Daha doğrusu, yeməyimi də götürüm, elə gedim. Yol üstü McDonald's-a girəcəm. Mən normalda fast food yemirəm. Ümumiyyətlə, fast food yeməyi heç kəsə də tövsiyə eləmirəm. Sırf onun bişirilmə şəraitdə bişirilir, hansı yağla bişirilir, bilinmir. Ona görə yemək istəmirəm açığı. McDonald's menüsü 9.99-dur. Big Mac combo içində kolası ilə və bura ödəyəcəyim, görsün. İçində kola və Big Mac. Hello, yes, right. Dedham şəhərində, Dedham şəhərləməyibsə, elə bir... Yeah? Yeah? Oh, no, I don't work here. I'm staying here. Belə, ətrafı da belə bir parkovkası da bağlı. Şəkil sakit yerdi, ofislər olan yerdi, bizneslər olan yerdi. Thank you.
kimləri sizin üçün çəkim. Burada kompüter stolu bəzənmək üçün xanımlar üçün güzgü və ya kişilər üçün fərqi yoxdur. Kofe stolu, su, 2 dənə su, heç vaxt içilməyən kofelər və telefon var. Televizorda normalda xəbərlər ancaq idman olur. Yəni, insanlar daha çox ona baxır. Belə bir dənə çörlük yüngüvarı göstərim. Mənzərəsi belədir. Mənzərə dediyim ağır istəyir. Mənzərə yoxdur. Məlum məsələdə istirahat üçün gəlmək. Burada kreslo, televizora baxmaq üçün. Ya da nə bilim, başqa bir məqsədlə. İşıq, 2 dənə yataq. Bu 2 dənə yataq məndən soruşdu dəyişimi deyə. Mən də çox takılmadım, dedim. Fərqi yoxdur. Bir dənə də işıq, bir dənə də kravat. Burada o digər otağa keçmək üçün yer. Burada qarderob. Hamam, tuvalet. Digər oteldə bunları qəşəng bəzəyib qoymuşdular. Bu oteldə elə bir şey yoxdur. Amma bunu qoyublar, saxlayıcılarını qəşəng gül kimi bəzəyiblər. Bu da olar, gedər. İndi yemək yemədən öncə sizə yüngülvari, məncə bu tərəfə qoyun. Hə, yemək yemədən öncə sizə yüngülvari bu səyahətə nə qədər xərcim çıxıb, onu deyim. İlk öncə otelin xərci bir gecəli $179.82. Burada əslində bu ekran şəklini paylaşaram. Otelin xərci və maşınla təyyarə yəni uçuş, gediş-dönüş, yəni gəliş-gediş və bir günlük maşın $511.90. Maşın premium sayılır əslində, endirim var idi deyə götürmüşəm. Yəqin ki, heç kim sürmür, çox böyük motorlu maşındır. Bakı yarı eləmişəm bura, 1 saat sürüb. Amma arayla maşın 511.90-a çox yaxşıdır. Charlotte-dan Boston-a və geri. American Airlines-dan. 511, o da neçə idi? 170 idi, səhv eləmirəmsə. 179, 180 deyək, 511. Toplamda $700 bir günlük səyahət. Bu, mənim rəsxodumdur. Və qazancımı təbii ki, deməyəcəyəm bu dəfə. Növbəti dəfələrdə deyərəm. Yeməyimi yiyim, dincəlim. Hələ bir saat vaxtım var. Bir saatdan sonra durub gedəcəyəm banka. Hal-hazırda gəlmişəm bankın IT otağına. Gördüyünüz bu IT otağıdır. Saat 4-də buradayam. Yəni, bu ofisdə hələ ki gözləyirəm. Meeting saat 5:30-da başlayacaq. Bütün hər kəs ofisdən çıxandan sonra mən interneti söndürəcəyəm. Səhər saat 6-dan yoldayam. Biraz yuxum gəlir, dedim. Çox yormaq istəmirəm. Qısaca deyim ki, bu kabeli buradan bura qoşmaq üçün, yəni bunu qoşmaq üçün gəlmişəm. Bunu da mən niyə Charlotte-dan bura 2 saat... Səqin. This is the corporate office. That's a back office. Let me double check. I believe everyone... Bu bankın baş ofisidir. Bankın ofisi deyil. Yəni, burada müştəri falan gəlmir. Bura sadəcə bank işçiləri olur. Və bura girmək üçün də belə bir kart lazımdır. Hansı ki, bankın
işçiləri ya da ki belə IT departamentindən insanlar gələ bilər və bu bölgədə də belə bir işçi yoxdur ki, banka gəlsin, kimsə işləsin. Onun üçün də mən gəlmişəm və mən eləməliyəm bunu. Şarlottdan gəlmişəm bura. Mənim üçün fərqi yoxdur, amma çox sadə bir şey üçün minlərlə dollarlar pul xərcləyirlər bir dənə kabeli buradan bura qoşmaq üçün. Çox dəhşət bir şeydir. Yəni, görün, təsəvvür edin, necə pullar oynayır. Yəni, mən bir dənə golf klubuna şirkət açanda lisenziya almağa çalışırdım. Lisenziya alırdım, oxuyurdum. Bir dənə golf klubuna 8 dənə 16 dənə kamera, üzr sayın. 16 kamera fiber optiklə kameraların çəkilməyi $980,000 qiymət vermişdilər. Yəni, mən bunu dostuma göndərdim. Bir dənə baxım, elə həmin şəkli tapsam sizə göstərəcəyəm. Bircə saniyə. Və qiymət 981 və 839 dollar. Bu əslində başqa bir şirkətin endirim elədiyi, endirimlə bu qiyməti verdik dediyi bir şeydir. Nəysə, yəni belə bir iri məbləğlər oynayır burada və çox dəhşət bir şeydir. Yəni mən fikirləşəndə deyirəm ki, yəni gör necə pullar oynayır və belə bir pulların ucundan qulağından tutmağa çalışıram. Çünki mən bilsəydim, Amerikaya yeni gələndə də bu işlərlə məşğul olurdum. Daha çox biraz fərqli işlər idi, amma yenə də azdan çoxdan məşğul olurdum. Mən doğrudan bilsəydim ki, belə bir şeylər var, vaxtında ciddi yanaşardım bu işə. Mən biraz biznesə yönəldim, biraz rahatlığa yönəldim, amma indi fikirləşirəm ki, mən bu işləri birinci eləyim, sonra rahatlığa qaçaram. Pensiyaya 37-38 yaşında çıxmaq lazımdır mütləq şəkildə. Ondan sonra pensiyaya çıxdınsa apart ola yəni. Ondan sonra işləməməlisən. Yəni, mənim qolum 38 yaşdır. 38 yaşdan sonra mən pensiyaya çıxmalıyam, işləməməliyəm və dincəlməliyəm. Haradasa Avropada, nə bilim, orada, burada, dünyanı gəzməliyəm. Tembolli səyahət sevən insanam. Nəysə, belə, bunu eləyəcəm. İndi sizi də çox yormuyum. Bu kimi videoların davamı gəlməyi istəyirsinizsə, xahiş edirəm kanala abunə olmağı, kanala bildirimlərini açmağı unutmayın. Videonu bəyəndinizsə, bəyənməyi unutmayın. Bu tamamilə pulsuz bir şeydir, amma mənim üçün çox müsbət enerji verir. Mənim üçün çox qəşəng təsir edir sizin videonu bəyənməyiniz, koment yazmağınız. Mən orada komentləri də maksimum dərəcədə çalışıram, cavablayım. Bunlar mənim üçün çox vacibdir. Sizdən xahişim odur ki, videonu bəyəndinizsə, bəyənməyi, bəyənmədinizsə, bəyənməməyi də unutmayın. Ən azından bir şey eləyin, mən də bilim ki, siz bəyəndiniz ya bəyənmədiniz. Belə, çox sağ olun, özünüzə yaxşı baxın.